Ermənistanda kütləvi şəkildə küçə aksiyaları davam edir. İnqilabi mitinglərdə iştirak edən eks-prezident Robert Koçaryan Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdıqdan sonra Ermənistanın güya bu ölkələrdən iqtisadi asılılığının olacağını iddia edir. Amma fakt budur ki, Ermənistan heç vaxt iqtisadi suverenliyə malik olmayıb. Fransalı tarixçi Maxim Gauin dayazı açıqlamasında bildirib ki, prezident İlham Əliyevin sülh gündəmi Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşdırılması istiqamətində rasional yanaşmadır. Azərbaycan liderinin sözlərinə görə Ermənistan revanşizmdən əl çəkməli, Zəngəzur dəhlizinin açılması ilə bağlı razılaşmaları yerinə yetirməlidir. Yalnız bu halda ölkənin inkişafı üçün lazım olan iqtisadi inkişafı əldə edəcək. Hətta deyərdim ki, bu Ermənistanın mövcudluğunu təmin edən yeganə yanaşmadır. Əks halda bu ölkəni daha böyük təcrid gözləyir və bu da Ermənistanın xəritədən silinməsinə gətirib çıxaracaq deyə bildirib. Cənubi Qafqaz İnkişaf və Əməkdaşlıq mövzusunda keçirilən beynəlxalq konfransda iştirak edən tarixçinin sözlərinə görə, Prezident İlham Əliyev Azərbaycanın Ermənistanla münasibətlərin yaradılması üçün təklif etdiyi 5 əsas prinsipə əlavələri müzakirə etməyə hazırdır. Bu, Ermənistan üçün son şansdır. Fransız tarixçi Ermənistan Respublikasının azərbaycanlılarla türklər arasında sədd kimi yaradıldığını bildirib. Əlavə edib ki, Ermənistan başqalarının oyunlarını oynamağı dayandırarsa, bundan bütün region qazanacaq.